sonra başlayacaq ustad dərsimiz. Əlbəttə ki, ilk növbədə qeyri-hökumət təşkilatlarına, Dövlət Təhsil Agentliyinə dərin təşəkkürümüzü bildiririk. Çünki layihələr çox olur və təsdiqlənən hər bir layihəmiz, belə deyim, onlarla, yüzlərlə istedadlı gəncə bir işıq yolu olur. Eyni zamanda təbii ki, bu cür layihələrin icrasında təmənnasız, könüllü şəkildə dəstək olan insanlara da hər zaman ehtiyacımız olur və bu yöndə bizə dəyərli müəllimlərimiz təmənnasız dəstək olurlar. Bugün də Cavanşir Quliyev aşıq sahəsi üzrə ustad dərsini bizə təmənnasız keçəcək. Təşəkkür edirik. Gülü xanım, var olun ki, bugün siz də gəldiniz. Bilirəm ki, günümüzə gözəllik qatacaqsınız. Müsaade xanım, mən öz adımdan, öz təşkilatımız adına sizə təşəkkür edirəm ki, siz təkcə layihədən layihəyə yox, layihədən kənar da hər zaman fəaliyyətdəsiniz. Bu gül balaların sevimlisisiniz, həm də üstəgəl sevincisiniz ki, onların istedadlarının sərgilənməyinə bir körpü yaradırsınız. Bu körpünün adı mənəvi körpüdür. Ona görə də bəli, ona görə sizə təşəkkür edirəm. Uğurlar arzulayıram. İnşallah inanıram ki, gözəl bir tədbirimiz olacaq. Uğurlar. Qeyri Agentliyə bir də təşəkkürümüz var. Sağ olun. Bugün istedadları tanıyaq və tanıdaq ictimai birliyinin layihəsi icra olunur. Layihə Azərbaycan Respublikasının Qeyri-Hökumət Təşkilatlarının Dövlət Dəstəyi Agentliyinin qrant müsabiqəsinin qalibidir. Təşkilatın rəhbəri Vüsalə Qələndərliyə təşəkkür və uğurlar diləyirəm ki, istedadları tanıdır, cəmiyyətə təqdim edir, sərgiləyir. Bu da bizim gənclərimizin həm uğurudur, həm sevincidir. Layihə çərçivəsində tədbirlər keçirilir, izləyirəm və bugün də ustad dərsi keçiriləcək. Saz sənəti. Saz sənəti bizim milli dəyərimizdir. Dədə Qorquddan üzvləri bu günümüzə qədər gələn saz sənətinin yaşanmasında əlbəttə ki, aşıqlarımızın rolu böyükdür. Onlardan biri də aşıq Cavanşirdir. Hər zaman bizim bu təşkilatların yanındadır. Azərbaycan Respublikasının Qeyri-Hökumət Təşkilatlarına, Dövlət Dəstəyi Agentliyinə mən də öz təşəkkürümü bildirirəm ki, istedadları tanıyaq və tanıdaq ictimai birliyinin İstedadlar Akademiyası layihəsi 2026-cı ilin qrant müsabiqəsinin qalibi olubdur. Vüsalə Qələndərli də bu işi çox gözəl, məsuliyyətlə, sevgi ilə, böyük eşqlə, həvəslə icra edir. Mən bunu uşaqların, körpə balalarımızın, gənclərimizin üzündəki ifadələrdən görürəm və onların sevinci əlbəttə ki, bizim sevincimizdir. Bu layihənin mən inanıram ki, belə icra olunması körpə balalarımızın gələcəkdə mükəmməl bir addımına vəsilədir. Bunun özü bir mənəvi bağlılıqdır, mənəvi körpə balalarımızda mənəvi ruhunun diriliyidir. İndi saz sənətinə sevgi böyükdür. Mən çox sevinirəm ki, artıq bu sənətə bizim körpə balalarımız da çox böyük məhəbbət göstərir, sevgi göstərir. Elə əllərində, o sinələrində sazın olması elə onların milli ruhundan xəbər verir. Uğurlar. Dəyərli qonaqlar, hörmətli müəllimlər, dəyərli Gülün xanım, Cavanşir müəllim, hər birinizi xoş gördük. Əziz istedadlı balalar, valideynlər. Bildiyiniz kimi istedadları tanıyaq və tanıdaq ictimai birliyi Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin kiçik qrant müsabiqəsinin qalibi olub. İstedadlar Akademiyası adlı layihəmiz çərçivəsində bir neçə sahə üzrə ustad dərsləri keçirilir. Bundan öncədən xanəndəlik və ifaçılıq, rəsm, rəqs üzrə ustad dərsləri keçirildi. Bugün aşıq yaradıcılığı üzrə olacaq və bugünkü dərsimizi də Cavanşir Quliyev tədris edəcək. Ümumiyyətcə, bundan sonra Gədəbəy rayonunda və ondan sonra qiraətçilik, instrumental musiqa rəhbərliyi, ifaçılıq üzrə ustad dərslərimiz keçiriləcək. Layihənin əsas məqsədi ondan ibarətdir ki, bəzən görürsən ki, istedadlı gənclərimiz özlərini profesional hesab edirlər, önəmli tədbirlərdə, efirlərdə çıxış edirlər, amma onların müəyyən qüsurları var ki, onlar da təbii ki, ustad müəllimlərimizin dəstəyi ilə həmin qüsurları aradan götürmək və yeni başlayan, bu sahəyə yeni addım atan uşaq və gənclərdə bu sahəyə marağın daha da artırılması mədəniyyətimizin təbliğidir. Və bu sahədə dövlətin dəstəyi ilə yanaşı, təbii ki, könüllülərin, təmənnasız dəstək olan insanlarımızın da hər zaman köməyə ehtiyac yaranır və bu sahədə bizim dəvətimizi qəbul edib gələn dəyərli müəllimlərimiz var ki, onlardan da biri bugün Cavanşir Quliyevdir. Buna görə gəlin, Cavanşir müəllim ürəkdən alqışlayaq və təşəkkürlərimizi buyuraq. Bugün bizimlə
Mübarək Dilbaşlı Poeziya Məclisinin rəhbəri çox hörmətli Güllü xanımdır. Güllü xanımın da bilirəm ki, aşıq yaradıcılığına çox böyük marağı var və onunla gözəl çıxışlarını, şeirlərini bugün dinləyəcəyik. Bundan öncə də hələ tədbirimiz başlamadan da Güllü xanım özü bizdən müsahibə aldı və Nargül xanım təbii ki, İctimai Birliyin sədr müavini hər zaman layihələrimizdə bizimlə olan və tədbirin təşkilində misilsiz xidmətləri olan. Hər birinizə təşəkkür edirəm, dəyərli valideynlərimiz də bugün bizdədir. Hətta Nigar xanımın evladının rəqs sahəsinə marağı olsa da, özünün aşıq yaradıcılığına olan marağı bugün onu buraya gətirib, buna görə sizə də təşəkkür edirik, digər valideynlərimizə də. Hər kəsə uğurlar arzulayıram. Qonaqlarımızın ilkin xeyir duasını aldıqdan sonra dərsimizə başlayacağıq. Əziz tədbir iştirakçıları, hörmətli Müsailə xanım, istedadları tanıyaq və tanıdaq İctimai Birliyinin rəhbəri kimi məsuliyyətinizi dərk edirəm və təbrik edirəm ki, layihəmiz Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyi 2026-cı il qrant müsabiqəsinin qalibi olduqdur və layihəni də çox gözəl icra edirsiniz. Bugün davamıdır. İnşallah Gədəbəydə, sonra Bakıda uğurla son olacaq və çox gözəl layihədir. Milli dəyərlərimiz burada sərgilənir. Mən izləyirəm, gördüm, rəqs dərsi keçmişsiniz. Bugün də aşıq sənətinə üst tutmuşsunuz. Şifahi xalq ədəbiyyatının ən böyük və ən tanınmış zirvə dastanlarından biri də Kitab-ı Dədə Qorquddur. Bizim bu körpə balalarımız sazı ki, əlinə alıblar, onlar bilməlidirlər ki, bax sazımızın ilk icad edəni və onun ilk ifaçısı Dədə Qorqud olubdur. Və Dədə Qorquda qədər də saz ifaçılarımız olubdur. Ancaq heç biri dünya miqyasına düşə bilmir. Dünya miqyasına düşən Dədə Qorquddur və Dədə Qorquddan gələn bu yol çox məsuliyyətli bir yoldur. Mən çox sevinirəm ki, bugün bizim gənclərimizdə, körpə balalarımızda ozan sənətinə və poeziyamıza, milli dəyərlərimizə meyil güclüdür. Onların tək milli bayramlarımızda yox, bir başqa tədbirlərdə də, milli geyimdə, kəlağayda, sazda, papaqda özlərini belə göstərmələri əlbəttə ki, onların milli ruhda olmağından xəbər verir. Həm də ki, belə təşkilatların təbliğatından xəbər verir ki, bu bizim körpə balalar gələcəyə doğru uğurla addımlayırlar. Əlbəttə ki, burada da aşıqların rolu böyükdür. Mən Azərbaycan Aşıqları Birliyinin sədri Məhrəm Qasımlıya, saz sənətimizin çox gözəl, mükəmməl bilicisi təşəkkürümü bildirirəm ki, onun yolunu davam etdirən bizim aşıq Cavanşir Quliyev kimi istedadlarımız var. Mən belə istedadlarla, belə müəllimlərlə fəxr edirəm. Ona görə ki, Cavanşir Quliyevin meydanında naşı ola bilməz və hər zaman o haqq səsini qaldırır. Harada o saz sənətində düzgün ifa olmayanda, biraz düzgün ifalarda, orada biraz zəiflik olanda hər zaman sözünü deyir və hərdən də görürəm ki, mükəmməl bir ifada bu insanın üzərində sevinç var. Ona görə də bu məsuliyyətiniz üçün də sizə təşəkkür edirəm və uğurlar arzulayıram. Saz sənəti müqəddəs sənətdir. Dədə Qorquddan başlayır və Dədə Qorquddan üzü verib bu günümüzə qədər gələn aşıqlarımız, ozanlarımız olubdur. Onların da ifalarını, onların da ömür yolunu, yaradıcılığını dinləyir. Məsəl üçün Dədə Ələsgər aşıq sənətinin zirvəsidir, ancaq onun ifası bu günümüzə gəlib çatmıyor. Ona görə də elə onun şeirlərini müraciət edə bilərsiniz. Ancaq elə aşıqlarımız var ki, onların ifalarını dinləyəndə görürsən ki, onlar necə də belə mükəmməl ustad yolundan gedirlər. Hər birinizə uğurlar arzulayıram və Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatları Dövlət Dəstəyi Agentliyinə, maliyyə dəstəyinə görə təşəkkür edirəm ki, belə mənəvi ruhda, milli ruhda çalışan ictimai birliklərə dəstək olurlar. Uğurlar arzulayıram. Biz artıq mən hər kəsi salamlayıram. Gülün xanım da, siz də çox geniş fikirlər söylədiniz. Mən çalışdığım qədər tədris prosesinə, aşıq sənətinin inkişafından bağlı bir çox məsələlərə toxunacaq bu günlərimizdə. Həm yeni öyrənmək istəyənlər üçün,
tövsiyələrimiz olacaq. Həmin daha peşəkar səhnəyə, ali məktəb universitetlərə qəbul olmaq istəyənlər üçün də çalışdığımız qədər tövsiyələrimizi, bilgilərimizi görüşəcək inşallah. İlk öncə aşıq sənətinin tarixi çox qədimdir. Yəni, araşdırmalara görə eramızdan əvvəl 2-ci minillikdə tapılmış o maddi mədəni nümunələr üzərində, saxsı qabların üzərində aşıq məclisləri təsvir olunur. Təsəvvür edin ki, eramızdan əvvəl 2-ci minillikdə bugünkü sazımız necə quruluşdadırsa, o cürdə bu təsvir var, o təsvirdə aşıq ifa eləyir, ətrafda insanlar dinləyir, qulaq asır. Necə ki, bugünkü günə qədər həmin o ənənə davam edir. Aşıq sənətində bir xüsusiyyət var ki, bəlkə də mən bunu əminliklə deyirəm, bu dünya musiqisindən ən nadir nümunələri və ən dəyərli nümunəsidir aşıq sənəti. Yəni, bir çox xalqların o, demək olar ki, xalq yaradıcılığı var, özünə məxsus musiqi növləri var, amma aşıq sənətinin payı bərabəri yoxdur. Ümumiyyətlə, bizim Azərbaycan musiqisinin özəyidir. Ümumiyyətlə, şərq dünyasında ortaq musiqilər var. Amma aşıq musiqisi sırf Azərbaycan aşıq musiqisinə aid, aşıq məktəbi demək olar ki, bütün o coğrafi bölgələrdə ən nadir və ən dəyərli bir şeydir. Aşıq sənətində istifadə edən bir çox sənət növləri var ki, misal üçün bəstəkarlarımız. Bəzən də bu yöndə mən biraz kəskin bir fikirlərim var. Şairində oxuyur. Oxuduğu təsnifin şeiri də, musiqi də aşıq musiqisidir. Amma götürüb onu təsnif adından deyirlər. Demək olar ki, xalq musiqilərinin 90%, bəlkə də 100% elə aşığın musiqisidir. Xalq musiqisi ikincidir. Düzdür, təbii ki, xalqın yaratdığı olduğunu, amma aşıq həm bəstəkar da, həm də onun müəllifidir, yaratdığı musiqinin müəllifi hesab olunur. Bu yöndə də bir çox indi danışdıqca bir-bir üzə çıxar, bu qısa formada geniş anlamda danışa bilmirik. İndi çalışdığımız qədər müəyyən bilgilərimizi bölüşmək vacibdir. Ona görə də aşıq musiqisindən bəstələnmiş operalar, Üzeyir Hacıbəyovun yaradıcılığının 90%-i aşıq musiqisidir. Onu etiraf eləmir bəzən musiqisilər. Biraz da ögey yanaşırlar. Hətta musiqi məktəblərində tədris olunması üçün qısa bir müddət ərzində musiqi məktəbləri yaranandan aşıq musiqisinə biraz kənarda qalır. İndi bugünkü günü şükür Allaha musiqi məktəblərində tədris olunur, ali dərəcədə, universitetlərdə aşıq sənəti tədris olunur. Biz də çalışdığımız qədər bu əlimizdən gələn bu uşaqlara, gənclərə, şagirdlərimizə bilgilərimizi ötürür. İndi aşıq sənəti demək olar ki, ənənəvi xüsusiyyətini biraz itirib. Çalışdığımız qədər biz də istəyirik ki, ənənəvi qaydanı unutmayaq, çünki onu unutmaq mümkün deyil. O qədər zəngindir ki, əslində onun yükünü daşıya bilmirik, indiki gənclik. Çünki aşıq hər adama da aşıq deyildir. Biz çalışırıq ki, o uğurladığımız yükün bir hissəsini gənclərə tövsiyə edək. Bəlkə də elə bir istedadlı uşaq çıxacaq ki, istedadlı gənc çıxacaq ki, həmin o yükü öz məsuliyyəti özlərinə götürmüş olacaq. İndi biz bu gözəl gənclərimiz, gözəl balalarla bir sual cavab edə bilərik. Kimin ürəyindən nə keçir, onu işıqlandıra bilərik. Şahin bala, sən universitetə hazırlaşırsan, inşallah universitetə qəbul olmağını da böyük ümidlərlə gözləyirik. Özün haqqında yəqin ki, bir çox tövsiyələr bura gəlməmişdən öncə tövsiyə eləmişdim sənə birini aşıq sənətinlə bağlı. Hansı nə hazırlamısan onunla bağlı bir öz fikirlərini bölüşə bilərsən bizdən.
Deməli, çox təşəkkür edirəm mən. İlk öncə istedadları tanıyaq və tanıdaq İctimai Birliyinin sədri, çox hörmətli Vüsalə xanıma və Güllü xanım, Güllü xanıma da çox təşəkkür və minnətdarlığımı bildiririk və mən ilk öncə ustadım Cavanşir müəllimə çox təşəkkür və minnətdarlığımı bildirirəm. Həqiqətən Cavanşir müəllim hər zaman bizə öyrətmiş olduğu odur ki, birinci biz aşıq havalarını, ümumiyyətlə aşıq sənətinin o dərinliyini və böyüklüyünü biz ilk öncə dərk etməliyik və öz üzərimizə düşəni də layiqincə yerinə yetirməliyik. Və bizim bu universitet ali məktəbə qəbul haqqında da misal üçün bizə müəllimin öyrətmiş olduğu ən mühüm, belə deyək ki, amillərdən biri isə bu not yaradıcılığına bizim istifadə etməyimizdir. Həqiqətən aşıq həm də müəllimin dediyinə görə aşıq həm də musiqidə notları və ümumiyyətlə musiqi nəzəriyyəsini də bilməlidir və həmişə müəllim də tədrisində bundan çox istifadə edir. Not üzərində çalğı və bir çox bəstəkar mahnılarının, bəstəkar əsərlərinin ifasının da çox mühüm olduğunu qeyd edir və bununla da aşıq sənətinin imkanlarının nə qədər də geniş olduğunu biz öyrənmiş oluruq. Hələlik bu qədər, inşallah birazdan ətraflı. Çox təşəkkür edirəm. İfa edə bilərsənmi? Eləyəm. Bir dənə ruhani ifa edə görək necə bu. Uşaqlar, siz yəqin ki, Tüfək Səsi filminə baxmışsınız, yoxsa kim baxıb Tüfək Səsi filminə? İzləyən olur. Görürsünüz mü, bu yöndə də çalışın ki, bu bizim elə kinolar var ki, hər saniyəsi, hər dəqiqəsi böyük bir dünyadır. Bu Tüfək Səsində bizim sahindən xahiş edəcəm ki, o Hüseyin Saraçlı'nın böyük ustadın ifasında səsləndirdiyi kimi o bayatı hissəsini ifa edib, sonra ruhaniyə keçid edəyəsin. Başlayalım.
bir xüsusiyyətə qeyd edir. Ruhun istəyindən olaraq bəzən olur ki, elə bir ifalar eləmək olar ki, onu təkrar ifa eləmək olmur. Yəni, aşıq musiqisinin bir dənə bir xüsusiyyətdə var ki, bu ruhla bağlıdır. Yer gəlmişdən onu da qeyd edeyim ki, indi süni intellektlə musiqilər düzəldirlər də. İnanın ki, orada uğur yoxdur, orada yaradıcılıq yoxdur. Yaradıcılıq ola bilsin ki, bəzən baxırsan ki, bir çox dinləmişəm, orkestrdə, hər bir janrda belə möhtəşəm bir şeylər düzəldirlər. Amma aşıq musiqisinə yaxın gedə bilmirsin. Çünki orada ölçülər var, qayda, hər şey yerindədir. Amma ruh yoxdur. Aşıq musiqisinə xüsusən yaxın gedə bilmir o süni intellekt. Geçsə də o effekti verir, mümkün deyil. Aşığın, sazın köklənmə xüsusiyyətinə bəzən o digər alətlər də var da, tar da gözəl alət deyil. Amma aşığın ifa etdiyini heç bir alət ifa edə bilmir. Amma aşıq sazla digər musiqi janrlarında da istifadə etmək olur ki, daha peşəkar da alınır. Amma aşığın ifa etdiyi ruhanini digər alətlərdə ifa edəndə o uğursuz bir nəticə alınır. Ona görə də aşıq sənəti özünə məxsus xüsusi bir janrdır, özdəki böyük bir janrdır. Həm burada ədəbiyyat var, həm burada musiqi var, din var, ədəb-ərkan var. Ümumiyyətlə, milli mənəvi dəyərlər, insana xas olan, insanlar sanki insanları tərbiyələndirir. Kim aşıq musiqisindən bəhrələnirsə, o insanın mənəvi zənginliyi daha yüksək olur. İnsan kimi formalaşmaq daha gözəldir. Hər şey ola bilər, amma insan olmaq ən çətin bir şeydir. Yəni, insan bir-birinə sevgi ilə, bir-birinə hissiyatla, duyğu ilə, həyat onda gözəl olur. Hər şey robotlaşsa, biz nəyə lazımıq ki? Deməli, müəllim, aşıq sənətində mənə elə gəlir ki, ən böyük peşəkarlıq bu keçmişdə ustadların çaldığı havanı olduğu kimi bugünə və bugündən gələcəyə çatdırmaqdır. İndi bəzən bu günlərini tutmaq üçün əlavələr edirlər. O əlavələri də etmək olar, o köhnəliyə toxunmamaq şərtində. Şahin balamız o qədər gözəl ifa etdi. İndi bilmirəm, yəqin ki, müəllimin o yəqin ki, dönə-dönə Hüseyin Saraçlıyı dinləyib. Əgər onu o dinləməsə, mənə elə gəlir ki, bu havanı bugün burada yarada bilməzdir. Ona görə də belə gənclərimizin, körpə balalarımızın ustadları dinləməyi mütləq vacibdir. O toyda ifa edənlər, onlar sizlik deyil. Həm də ki, bu balalarda mənə elə gəlir ki, bəzən aşıq sənətində qazanc var deyə bu yolda istəyirlər ki, tanınalar və pul qazanalar. Aşıq Cavanşir bugün heç varlı aşıqlardan da deyil. Ancaq mənəvi dünyası zəngindir. Ona görə ki, sənətini sevir və sənətini sevdiyinin nədən şahid olurum? Və belə istedadları araya ərsəyə gətirir. Uğurlar, çox möhtəşəm, çox bəyəndim, çox oxşatdı Hüseyin Saraçlının o barmaqlarını, ürəyim burada titrədi. Ustadın da bu il anadan olmağının 110 illik yubileyi, ruhu şad olsun və ruhuna salam olsun onun 100 illik yubileyində 99 yaşında məzarını ziyarət etmişəm. Bu aşıqlar, balaca aşıqlarımıza da qismət olsun onun məzarını ziyarət etmək. İnşallah, o çox gözəl bir təşəbbüsdür. Doğrudan da mən o ustadın Aşıq Hüseyin Saraçlı deyəndə onun ifaları o qədər mən dərs keçdiyim şagirdlərin əksəriyyətinə tövsiyə edirəm ki, gedin filan aşığa qulaq asın. Bütün ustadlara da ən birincilərdən biri də Aşıq Hüseyin Saraçlıdır ki, yəni onun o dastançılığı ənənəsi, onun danışığı, o sanki Kərəmi danışanda Kərəmdən də betər olursan. Yəni orada Kərəmlə bərabər gedirsən, həm Kərəmi izləmiş olursan, həm özün olursan Kərəm. Və onun özü də elə bir obrazlara girir ki, yəni o möcüzəvi bir işdir. Yəni doğrudan da o ustadların qoyduqlarını hələ biz zərrəsini daşıya biliriksə, nə xoş bizə. Yəni zərrəsini, yəni ki, o böyük bir işdir.
Cavanşir müəllim, Aşıq Ələsgərin ustadnaməsində deyir, aşıq olub tərk vətən olanın əvvəl başda bir kamalı gərəkdir. Oturub duranda ədəbin belə mənfət elmində dolu gərəkdir. Aşıq Ələsgərin yazdığı ustadnamənin birinci bəndi aşıq sənətinə gələn hər kəs üçün əbədi və ədəbi bir qanundur. Ona hər biriniz riayət etməlisiniz. Aşıq Ələsgərdən bir balaca uşaq görür ki, əlində saz gəlir, deyir ki, aşıq, bir mahnı ifa edərsən, gedir, geyinir, qalifeli şalvar, xrom çəkmə, başında papaq və gəlir, balaca uşağın qarşısında saz çalır. Belə izləyənlər varmış, deyirlər, ay aşıq, neynədin sən? Bu uşağın sözündən dedi ki, mənə bir nəfər də deməyəndə, mən onun qarşısında Aşıq Ələsgər kimi çıxış edirəm. Yəni, başqa cür ola bilməz. Bu artıq Aşıq Ələsgərin bu ozon sənətinə məhəbbəti, sədaqəti, yəni geyiminizdən tutmuş, oturuşunuza, duruşunuza qədər elə siz bu yaşınızdan riayət eləməlisiniz, özünüzdə məsuliyyət hiss eləməlisiniz. Və duruşları görün necə gözəldir, sazları və tutma qaydaları çox möhtəşəmdir. Var olun, uğurlar arzulayın. Çox sağ olun, təşəkkür ederim Gülhan xanım. Və biz bu Elfaz, sən yəqin ki, demişdim, başlı qeydə oxumaq istəyirsən. Bir oxu görək öyrəndiklərindən. Elfaz təzə öyrənən şəhidlərimizdəndir. Həm də ki, çalışdığımız qədər bir çox aşıqları da dinləyir. Özü də istedadlı baladır. Yəni, aşıq sən, bir də bir xüsusiyyət deyim ki, istedadı olmayanın musiqidə daha çoxu uğur qazanır, istedadlılar qazanır. Bunun səbəbinin keçmişdə böyük ustadlar kimlərsə deyib, səhv eləmirəmsə, indi üzrü hesab edirsin, amma yeri gəlmişkən üçün kim tərəfindən deyilirsə deyib ki, o istedadlılara diqqət edin. İstedadlılar harada olsa özlərinə yol tapacaqlar. İstedadlılara yol açın. İstedadsızlar onsuz da özlərinə yol açacaqlar. Bugünkü gündəmimizdə çox acınacaqlı bir vəziyyətdir. Təəssüflər olsun ki, belə hallar daha çoxdur. Biz də çalışdığımız qədər istedadlı uşaqları dəstəkləyirik. Bəzən olur ki, musiqi məktəbinə valideyn uşağını gətirir, dövlət hesabına tədris olunur. Valideynə deyirəm ki, siz artıq bir istedadlı uşağın yerini almış olursunuz. Valideyn belə mənə etiraz edir. Çünki nəyə görə? Musiqi məktəbində xüsusi istedadı olan uşaqlar qəbul olunmalıdır və o yöndə də inkişaf etdirilməlidir. Bəzən istedadsız uşaq gəlir, baxırsan ki, 5 il gəlir, esinə alınmır. Amma istedadlı uşaq gələndə özün də sevinirsən, özün də inkişaf edirsən, o uşağı da inkişaf etdirirsən və bu yöndə çalışaq ki, hamı istedadlı. Ona görə də dəyərlər birləşdirməlidir. Birinci ruhu olmalıdır, sonra istedadı olmalıdır. Allah vergisi də əlbəttə ki, bu da şərtlərdən. Təbii ki. Mən bu qədər sazın vurğunu ancaq heç cür ifa edə bilmirəm. Yəqin ona Allah belə verir. Vurğunu olmağın özü bir istedaddır. Yəni, inanın ki, tamaşaçı kütləsi, tamaşaçı əgər musiqini hiss etmirsə, ona 100 ən dəyərli musiqilər eşitdir. Adi bir, yəni ona görə də musiqi zövqünü formalaşdırmaq lazımdır. Cəmiyyətimizdə də mən bu yöndə elə görürsünüz sözü açır. Musiqi zövqünü formalaşdırmaq üçün xüsusən də, bax, indi bu layihənin doğrudan da mən çox bəyəndirəm və ona görə də mən öz könüllü olaraq mən də bu işə qatılmağımın səbəbi də elə bu işlərdən biridir ki, çünki o mənəvi dəyəri hər yerdə düzgün təbliğ eləmiş olsaq, hamının zövqü formalaşar, estetik tərbiyə düzgün istiqamətdə aparlar və insanlar da keyfiyyətli musiqi dinləyər. Musiqinin hər bir yaxşı və pis əməllərə təsiri var. Musiqi var ki, insan ancaq ruhunla, musiqi var ki, ancaq oynamaq istəyir. Oynamaq da gözəldir, amma elə oynayasan ki, gərək
hər şey əndazədən çıxmaq. Hər şey məqamında gözəldir. Təhlə Novruzun bir şeiri var. Deyir, Novruzun 100 sırrı 100 məqamı var. Vədəsi çatanda söz məqamı var. Hər sözü hər yerdə söyləmək olmaz. Hər sözün öz yeri, öz məqamı var. Elə də sazın, elə ifa edəyəsən ki, doğrudan bu məqamı gələndə gözəl olar. Bəzi adam, məsəl üçün, sazı götürür, qoltuğuna vurur, deyir ki, mən saz ifa edirəm. Ancaq bax, görürsün necə gözəl ortamdır. Bax, biz də dinləmək ruhundayıq, bugün dinləmək istəyirik. Elə bizim də könlümüz xoş olur ki, nə gözəl ki, bax, bugün gənclərimizin valideynlərinə də böyük təşəkkür düşür. Yarı pay müəllimlərin üzərindəsə, valideynlər də bax, o vaxtlarını ayırırlar, işləri, gücləri, dövlət tərəfindən orada deyirsiniz ki, maddiyyat ödənilmir, ancaq elə valideynin vaxt ayırıb aparması, gətirməsi, bu da elə mən deyərdim ki, elə milli dəyərlərimiz yolunda bir xidmətdir. Çox təşəkkür edirəm. Sağ olun. Eltas, bir görək necə başlayansan, necə hazırlaşmışsan. Buyur.
olar ki, o zəngülərini hər adam qura bilmir. O zəngülələr varkən, sən bu yaşında onları öhdəsindən gəlməyə çalışırsansa, deməli, sən gələcəkdə böyük uğur əldə eləmiş olacaqsan. Uğurlar sənə. Uğurlar, çox sağ ol. Sağ ol, biz sağ ol, gözəl balam, sağ ol. Uşaqlar, kimin nə sualı var? Siz nə düşünürsünüz? Əgər hər hansısa bir fikirlərin varsa, şahid. Dərs saatında dərs deyil, dərsdə müəlliməni sual vermək istəyirsə, verəmir. Və biz rastlaşanda nəsə hazırlamışdın elə bilir. Bəli. Acizən. Bir fikirlərini görüş görək, bəlkə maraqlı bir şey. Çox təşəkkür edirəm müəllim bir daha dəyər verdiyiniz üçün. Çox minnətdarım. Mən həqiqətən də bu ustad dərsinin keçiriləcəyini öyrəndiyim gündən bu yana mən istədim ki, bir təqdimat kimi bir aşıq sənətinin dini, poetik xüsusiyyətləri haqqında bir qısa bir müəllimimdən öyrəndiklərini təkrar yazam və qısa da olsa bir imtahan kimi müəllimə danışam sizlərə, siz də dəyərləndirəsiniz. Mən belə başlamaq istəyərəm ki, xüsusi olaraq biz aşıq sənətinin, ümumiyyətlə bunu qeyd etməliyik ki, aşıq sənəti çox qədim və çox köklü bir tarixi bir sənətdir və biz aşıq sənətinin dini poetik xüsusiyyətlərini ilk öncə dərk etmək istəyiriksə, anlamaq istəyiriksə, biz onun ilk öncə tarixinə müraciət etməliyik. İlk öncə onun tarixinə müraciət etməliyik və onun tarixini də biz əsasən öyrəndiyimizə görə, indi səhvimiz olsa müəllim düzəldər, onun tarixini də biz əsasən 3 əsas mərhələ kateqoriyaya bölmək istəyirik. Yəni, 3 əsas mərhələdən keçmişdir bu sənət. Birincisi, Qam-Şaman dövründə olan keçid dövrüdür. Daha sonradan Ozan... Bir balaca, şamanizm elə bir böyük bir sənət birləşdirilər. Şaman anlamı o deməkdir ki, tayfanın, ulusun, xalqın bilicisi, yol göstəricisi, Məhərrəm müəllimin sağ olsun, mənim gözəl müəllimim, yəni onun Ozan aşıq sənəti ilə bağlı bir kitabı da var. Bu kitabda qeyd olunur ki, yəni şamanlar əvvəllər həmin bəzi hallarda da dövlət başçısı kimi çıxış edirlərmiş. Yəni, bu şamanizmin içərisində bir çox sənətlər cəmləşdi. Necə ki, demək olar ki, aşıq sənəti elə o şamanizmin daşıyıcısıdır. Yəni, xalqa, tayfaya, ulusa yol göstərici, bilici, qeybdən xəbər getirici, bir çox hallarda tayfanın başçısı olur. Yəni, bu yöndə, bu geniş anlamda olduğuna görə indi müəyyən qısa bir fikir, bilgilər bildirdim. Buyur, çox sağ ol. Çox düz qeyd etdiniz, müəllim, gəldim şamanizmdən bu yana, həm də o şamanizmdə belə bir dini ritual ki var idi, Tengri ilə əlaqə qurma. Misal üçün, siz də qeyd etdiniz ki, bizim çox hörmətli ustadımız Məhərrəm müəllimin də kitabında biz öyrəndiyimiz kimi o qədim zamanlarda ki, o bəzi təbiət hadisələri ki olurdu, bunlar o təbiət hadisəsinin Allahın onlara vermiş olduğu bir cəza kimi görürdülər və onlar sazdan, indi o dönəmdə qopuz idi, qopuzdan istifadə edərək dini rituallar və Tanrı ilə, Tengri ilə əlaqəyə keçib üzrxahlıq tövbə edirdilər. Bu, deməli, bir dövr, Qam-Şaman dövrü. Bundan sonraki dövr Ozan dövrü olaraq adlanır. Ozan dövrü də şamanlar artıq İslam, bizim Məhəmməd Peyğəmbər sallallahu aleyhi ve sellem Efendimizdən sonra İslam qəbul edildikdən sonra şamanizm ənənəsi dayanır və artıq burada transformasiya İslama keçid olur. Misiya və bu misiyada Ozan olaraq adlanır. Ozan isə daha çox qədim türk xalqlarında musiqiçilər, sənətkarlar, şairlər və müqəddəs yol göstəricisi funksiyasını daşıyan sənətkarlara verilmiş adidir və biz daha çox Kitab-ı Dədə Qorqudda biz buna rast gələ bilərik. Bayaq Güllü xanım da bunu qeyd etdi ki, bizim ilk tanınmış və ilk böyük ozanımız, belə deyək, Dədə Qorqud
olmuşdur. Bu Ozan dövrü qısaca. Artıq bundan sonra Aşıq, bir digər üçüncü keçid dövrü isə Aşıq dövrü olmuşdur və bu Aşıq dövrü isə 1501-ci ildən etibarən qurulan Səfəvi dövlət Şah İsmail tərəfindən 14-cü əsrin sonları, 15-ci əsrin 16-cı əsrin başlanğıclarında bilirsiniz ki, müəllim də bilir, Şah İsmail Xətainin Azərbaycan dili, Türk dilini dövlət dili elan etməsindən də sonra artıq Ozan sənəti belə deyək ki, bir digər keçid dövrünü alaraq Aşıq dövrünə qədəm qoymuş olur və Aşıq sənətinin biz müqəddəsliyini də Şah İsmail Xətainin o misralarında da görə bilərik. İndi yadımdan qalan qədər deyim ki, bugün də ələ almaz oldum mən sazım, ərşə dirək-dirək çıxar avazım. 4 şey vardır bir qarındaşa lazım, bir elm, bir kəlam, bir nəfəs, bir saz. Yəni bu Aşıq sənətinin müqəddəsliyinin də bir göstəricisidir. İndi müəllimdən burada bir şeyə də qısa olaraq deyilmək istəyirəm ki, artıq bu Aşıq dövrünün, yəni Aşıq sənətinə keçid dövründən sonra artıq haqq aşığı, belə deyək ki, haqq ilahi aşığı bir missiyası da ortaya çıxdı. Aşıq sözün özü ərəbcədən götürülmüş eşq, vurğun deməkdir. Və aşıq, haqq aşığını biz necə görə bilərik? Sizdən öyrəndiyimizə görə biz haqq aşığı olmaq üçün, yəni bu missiyayı hər adam daşıya bilməzdir o dövrdə. Haqq aşığı olmaq üçün bu proses 3 mərhələyə bölünürdü, bu prosesin özündə. Bir, ilahi yuxu. Hansısa bir gənc oğlan, biz bunu Aşıq Qurbanidə də müşahidə eləmişik ki, hər hansısa bir gənc oğlan yuxuda müqəddəs bir şəxsi, Həzrəti Əli ola bilər və yaxud da Xızır Peyğəmbər ola bilər və s. bunları görür, bu birinci mərhələ. İkinci, həmin o müqəddəs şəxs ona ilahi bir şərbət, bu ilahi şərbətdən söhbət gedir, badə içilir və ona gələcək sevgilisinin butasını göstərir. Və üçüncüsü, haqq vergisi isə yuxudan ayılan gənc artıq sıravi bir insan deyil, haqq aşığı statusunu almış olur və o oxumağı və saz ifaçılığını artıq mükəmməl dərəcədə bilməyə başlayır və bu ənənə Aşıq sənətində haqq aşıqlarına verilmiş bir addır. Və son olaraq da artıq bitirirəm, çox vaxtınızı almayayım. Deməli, bu Aşıq sənəti həqiqətən də çox müqəddəs bir sənətdir. Bunu biz hardan müşahidə edə bilərik? Şah İsmail Xətainin dövründən, bu rəsmi mənbələrdir, onun istəyinə görə də belə olur. Aşıqlar dəstəmazsız şəkildə saza toxuna bilməzdilər, bu bir. İkincisi, sazın ki 9 dənə simi var, o 9 dənə sim göyün ki 9 qatı var, hər biri göyün ayrı-ayrı 9 qatının bir simvolu kimi hesab olunurdu. Və bir çox buna uyğun misallar da gətirə bilərik və qısaca poetik cəhətdən də baxsaq, biz ustadnamələrimizdə, biz Aşıq sənətinin ustadnamələrində biz dini poetik düşüncələrə xeyli rastlaya bilərik. Bu məsləhətlər olsun, daha sonra bizim Peyğəmbərimizə ithaf edilən şeirlər olsun. Məsəl üçün, Aşıq Ələsgərin bir şiir divanisi var, qısaca deyim, Ələsgürdən bəri deyən Sübhana başı indirir, Məhəmmədə tabi olan Qurana başı indirir. Yəni, o Peyğəmbərin öğütləri, nəsiyyətləri də elə Quranın buyruğudur demək istəyir. Mən bu qədər, inşallah ki, bir səhvim oldusa, qüsurum oldusa üzrü hesab edeyim. Çox təşəkkür edirəm. Bu cür dəvam edəsən, inşallah sizin də çox təşəkkürləriniz Allah çox sağ olun. Çox gözəl çıxış elədiniz. Deməli, oradakı dediniz ki, sazın 9 dili var. Gürcüstandan olan aşığımız Əmrah Gülməmmədov 9 dilli sazı 11 tellə əvəz edib və onu gözəl ifadə edib. Mən o nəyə görə deyirəm, bunu uşaqlar da bilsin. Bizim tanınmış aşığımız Alimqar İmamverdi 20 yanvar tarixində istəyir ki, sazda Koroğlu uyartırasını çala ifayədə nəsə qəmlənib, görüb heç cürə alındıra bilmiyor. Bu sazın simlərdə sınışını artırıq deyəsən onu, bilmirəm, 14 həmin o ifanı alındırmaq üçün internetdə var, özü də çox gözəl başı Koroğlu uyartırasını ilk dəfə saza gətirir. Yəni onlara da toxunur. Bax, bu artıq saza əlamələrdir, sazda yenilikdir.
Yəni ola bilsin ki, sizlər də gələcəkdə nəsə bir yenilik edə bilərsiniz. Ona görə də həmişə yeniliklərlə də maraqlanın. Gördünüz, ilk dəfə sazımızın telləri Dədə Qorqudda 3 simdən ibarət olub. Qoyun mağarasından taxtanın üzərində yerləşdirib Dədə Qorqudun özü sazı elə ifa edibdir. Sonradan artıq formalaşıbdır. Sonradan 9 telli olubdur. Dədə Əmrahda da niyə tanınır? Dədə Əmrah 11 telli deyəndə Dədə Əmrah yada düşür. Bir də İlqar İmamverdiyevin mütləq izləyin. Koroğlu Uverturasını sazda necə gözəl, mükəmməl ifa edir və tanınmış Aşıq sənətinin qadın qolunun çox mükəmməl ifadəsi Aşıq Nariqlə Mehdiyevə də onun şəhidlərindən. Adətən 3 qrupa bölünür, amma o simlərin sayı artırır. Bir də ki, elə bir sazın özünə məxsus uvertura da demək var ki, əslində aşığındır. İlqar İmamverdiyev onu qaytarda aşığa ki, o bizim. Çünki nəyə görə? Siz də bayaq qeyd elədiniz, qeyd elədiniz. Operanın giriş hissəsində, yəni o Koroğlu operasında. O uverturanı aşığın, sadəcə Üzeyir Hacıbəyev dahi bəstəkarımız, onu elə bir formada bütün aşıq havalarından ibarət olaraq bəstələyir, nota köçürür və onu da qaytarıb İlqar İmamverdiyevdə saz üçün. Çox gözəl. Yəni mən çox bəyəndim və biz Uluslararası Türk Dünyası Simpoziumda İlqar İmamverdiyevlə görüşdük. O çox gözəl aşıqlarımızdan biridir. Və məqamı gəlmişkən aşıq sənəsi icazə versəniz onu da deyəm ki, Cənab Prezident İlham Əliyev rəhbərliyi ilə 43 Vətən müharibəsində şəhidlərimizin qanı ilə, qazilərimizin o bütöv gedib yancan qaydan canları ilə, xalqımızın birliyi ilə bu xalqımızın qeyrəti dünyaya sərgiləndə qalib oldu. Həmin o şəhid olanlarımız, qazilərimiz, bax bu sazımızın cəngisindən, Koroğlu Uverturasından, muhamımızla, nə bilim mən, mahnılarımızla, eşqlə oxuya-oxuya onlar o həvəslə onlar qalib gəldilər. Xətaydın dediniz, Xədayı döyüşə gedəndə at bölünən Şahsınlar bir əlimdə saz olubdur. Yəni bunların hamısı bizi birləşdirir. Bu dəyərlərimizi bu ustad dərslərində sərgiləmək lazımdır. Bəlkə bu gül balalarının, əlində səs tutan balalarının xatirində bir gözəl naxış kimi yadda qalacaqdır. Özümüzə qayıdış olur. Yəni doğrudan da bizim mədəniyyətin zənginliyi əvəz olunmazdır. Təəssüflər olsun ki, bilərəkdəndir, qəsdəndir, bəzən insanlar var ki, bu mədəniyyətimizə həmişə zərbə vurmağa çalışır, amma hər zərbədən yeni bir güc əmələ gəlir. Bu saz elə bir müqəddəs yoldur ki, bu ozan yollar müqəddəs yoldur ki, siz, mən, Vüsalə xanım kimi xanımlar nə qədər fəaliyyət göstərsə də, nə qədər qorumağa çalışsalar da, ancaq sazın özünü qoruyor. Yəni bu da var ki, özünə yollar açır. Çox gözəl. Biz yeni bu Sevinç xanım, siz Sadəcə dinləyib öyrənmək dinləyib. Sənətlə ilə bağlı istədir. Son səsi də deşən səsi də var. Məliyyət olub belə. Yəni, nəysə olsun, ifa eləyərsiniz, mən oxuyarım, problem yoxdur. Belə, hə, sazda. Ustad dərsidir, necə olsun? Konsert deyil, ustad dərsidir. Aşıq havası var idi, görək onu deyilir. Ona təbrizlə deyilir, ustadları deyilir. Onu ifa edib oxumaq alırlar mı sizdə? Ayaqları burada məşq elədiniz, onu eləmək olar. Demək olar ki, elə xalq mahnılarımız və çıxışın əvvəlində qeyd elədiyim ki, demək olar o xalq mahnılarımız var. Onların əksəriyyəti aşıqın bağrından qopan mahnılardır. Ona görə də elə biz o pəncərədən daş gəlir. Tam, ay bəri bax mahnısında biz elə salı qaytarmış oluruq. Hətta, deməli, o qədər maraqlıdır mənim əzizlərim. Bu saz sənətinə xaricin özünün marağı var. Gürcülər Aşıq Nargilənin ifasında həmin o bəri baxıb, Gürcü dilində oxuyur. Nargilə Azərbaycanca, Gürcü də Azərbaycan dilində oxuyur.
dinləmişəm, çox da uğurlu aldım. Hə, çox qəşəng davamlı. Türkünü okuyalım. Pencereden taş gelir, ay bak, ay bak. Pencereden taş gelir, ay benim bak, benim bak. Kumar gözden yaş gelir, ay benim bak, benim bak. Kumar gözden yaş gelir, ay benim bak, benim bak. Eline verseler, ay benim bak, benim bak. Aşk havasına da konuyordum birazcık. Evet, özür dilerim. Günelerin çalır, çalır. Günelerin çalır, çalır. Çok yetişen kızım, dağlara yüzüm, dağlara yüzüm, dağlara yüzüm, dağlara. Görsən, bax, bu da gözəl havadır. Sizin təbrik edirəm, çox sağ olun ki, bu sənətə, bu aşıq musiqisinə həvəs göstərirsiniz və səhv eləmirəmsə siz muğam dərsi alırsınız da aşıq musiqisini də daha sevməyə çalışırsınız. Aşıq havalarda sizin sayənizdə sevmişəm, mən nə istəyirəm. Sizin ifalarınızda qulaq asarsa sevmişəm bu sənəsi. Sağ olun, sizə buralar arzu ediyorum. İnşallah növbəti belə işlərimizdə də inşallah görüşərik, Allah'ın köməyi. Sənəti necə sevirsən? Əməliyyatdan necə 2 həftədə çıxıb? Halal olsun. Sənət qurban tələb edir. Halal olsun. Bizdə burada bir balaca aşığımız var. Həmi ev tapşırığı kimi bu elan olunandan biraz da elə məşğul olmuşuq ki, yeni bir hava öyrənmişdik. Baş duvetini öyrənmişdik. İlk öncə onu əliyyə görək, necə alındıra bilirsin. Dur, özünü göstər görüm, haradan Heç öyrənmişsən. ağrı çəkmədiniz, bildi söhbət kimdən gedir? Əliyardır. Bu oğlanın adı Əliyardır. Milli qəhrəmanımız Əliyar Əliyev. Onun adı
adını daşıyır. Şəhidlər zadını. Yəni yaşatmaq. Ona görə bir şəhid ömründə 1000 ömürlər yaşayır. Əgər sən ifanı eləyəndən sonra sənin mən elə gəlir çünki gözəl şeirinə qabiliyyətin var, onu bir nümayiş elətdir. Görək necə alır. Əvvəl ifanı eləyir. Yaraşır, şeir demək də yaraşır, saz da yaraşır, duruşu da möhtəşəmdir. sərgindən yaxşıdır. Buradan o yana biz üstündə işləyərik, uğurlanır. Əlyanın 7 yaşı var. 7 yaşın var elə 8-ə keçirdi ya. Çarşı ben. Bunlara baxıram, düşünürəm. Deyim, görür bizim ustad aşıqlar neçə yaşından başlayıblar belə çıxalım. Sesi yoxdur. Səsi də var. Deməli, mən bilən 7 yaşım var. Sən 8 yaşındayım. Çok peygamber. Dəqiq deyir. Mən orada yanımda o bir uşaqlar var. Yanımda. Aşını çaşdıra bilməzsin. Sən bir dənə şey demək istəyirəm. Hansını, bax, birini yoxlar, ikisini də deyə bilərsən. Deyək. Sadəcə belə dur, belə sən müşahidə edəcəm, sən şey edək. Hayır ya, ses asmaz, yüz sulasa sular ömrü. Kim təzədən cavan eylər, ahıl yaşa dolar ömrü. Dərin çoxu, qəbir bolu, sellər kimi kəsər Hələ yolu. asta. Yaxın boy, insan oldu, dərd eylər, kalan ömrü. Rəhman üçün dərin olan, nadan üçün sərin olan, dünya kimi şirin olan, yuxu kimi yalan ömrü. Arma güllərəm qonur üstünə, məndən də çəksəniz, saf çəkərsiniz. Başıma götürər ətrım dünyanı, sözün gülşənlər ev çəkərsiniz.
Güllə uçmağa hər gün can atdım, elə ki torpağın altda yattım, məzarım üstə sərf səfərsiniz. İnsanlar ürəyim yüzü təşmələr, başıma nələr gəldi dünyada nələr, hansı gözəl yıxan ölüb gedələr, elə o gün bircə dəfə of çəkərsiniz. Şeirle cevap vereceğim. Dur orada görünmedi. Diyeceğim bir dakika. Bir şiiri de var, indi o da diyecek. Yaxşı, məndən sonra sən deyirsən. Razı şeirim. Enver Rızan şiiridir. Əvvəlcə Qız atanın oğladım ki. Ay qız atan balacan. Kəndin hər nimətdən yenə var payı, qayanın kəkotu, dağın qar payı, uzanıb yatdığım o çəmən sahayı, nə yaxşı görüşdün, nə yaxşı yenə. Xəyalım bulud tək, buradan ötəndir, soruş saçındakı bu dəndədəndir, yanmayıb qəlbimi yandıran təndir, nə yaxşı görüşdün, nə yaxşı yenə. Hər yol cənnət olar, qəşəng baxsalar, bağdan can yanırsa, qəşəng baxsalar, ay qəşəng həyətlər, qəşəng baxsalar, nə yaxşı görüşdün, nə yaxşı yenə. Bu da yəhərlərin bildiyi bozlar, kövrən ürəyim tam qətir tabar, ömrümün ləzzəti ağ körməkdən var, nə yaxşı görüşdün, nə yaxşı yenə. Vurğundum yola yamaca ənvər, meyl edər yarpuz olmaz ənvər, ay qız otaran bala ənvər, nə yaxşı görüşdün, nə yaxşı yenə. Ne güzel bir bağa bağban olursan, cümle güzelliğe heyran olursan, cahanla sazınla bir can olursan, ay kızı otaran kara göz olan, o arzu, o dilek ötüşüp daha, güllünün saçına den düşüp daha, dünyam o dünyadan gen düşüp daha, dayanma, git ayrı tarafa boyla, ay kızı otaran, kara gözü olan, ay kızı otaran, ala göz olan, her yer ala göz. Sağ ol, Aliye, sağ ol. Allah rızadan verir, maşallah, mükemmel. Çok, mənə demədi şeirində yadını saxla. Yox, Paris məsələsi olmaz, o elə sən deyəcək şey. Sağ ol, sağ ol, sağ ol. Göçer girəndə dedim şeirdir, demədim. Mənim deyil ki, sağ ol, gözəldir. Maşallah, maşallah. Sen bir söz dedin, deyirdin ki, nəsə bir öğüt verirdin keçən dəfə. Öğüt verilmişler. Sənə nəsə deyirdi, müəllimən sənə bir öğüt vermişdi, nəsə bir Məsləhət, nəsə demişdi, yadına sallayın. düşündüyünə. Yadına düşəndə deyərsən, yaxşı da bizim... Var da çıxdı. Müəllim mənə nə demişdi? Hansı müəllimdə? Nə demişdi? Gördün, müəllim heç nə boşa deməz axı. Qapınızın ağzında ot bitməsin. Onu indi izah elə görək, bax, onu elə dedin ki, mən ilk dəfə səhv anlamışdım. Onu izah elə görüm. Yəni, bax, yəni, şey oldu, Onu kim deyib, necə deyib, harada deyib, tam danışır. onu bizə müəllim danışır, dərslər eləmişim, içindəkilər. Burada deməli, qapınızın ağzında ot bitməsin mənası, yəni o qapı ağzı otlanır elə. Qolaq da gələndə gəlib gedən olsa, otu əzir, axırda ot dayı bitə bilmir, qoymur, əzilir, dayı bitmir. Belə tez-tez qolaq gəlməkdir də mənası.
Açıqlaması verilməsə Misir adıma çətin gəlir. Ancaq Mirvarid Dilbazi yazıb, harda yolum tapdanacaq, bitəcək, qəbrin üstü güzgə tikan batacaq, xalqın məni rəhmətlə alacaq, ya sönəcək, ya öldürsüz olacaq. Bilir o şeyler. Bizim Nicat Bala burada hayattan saz əlində. Nicat izləyici kimi gəlir. Yox, o bilməz şu an çətinə salmıyor. Bəlkə indi ifa eləyə bilmir, nəsə səs haqqı bildiyi var. Çox gizli şeylər bilir, öyrənmək üçün gəlir. Olsun, nə olmasa da gözəl öyrənməyə gəlir. Nicat, maraqlı gəldi sənə. Təkrarən biz dönüş eləyə bilərik də, yəqin ki. Yəni, təkrar... Buraya gəl. Bax, görürsən, çox maraqlı bir sənətdir. Sən bu sənəti daha maraqlı. Bildiyin nəsə bir şeylər var mı? Az da çox olsa öyrəndiklərini. Siz köməklisiniz, bəlkə sizlə eləyəcək. Köməkli nəsə bir şey eləyə bilərik. Bunu bilirik də, öyrənmişdim biraz. Düzdür, başlayaq görək. Bizim demək olar ki, burada bir çox mətləblərə, bir çox danışdıq. Ümumiyyətlə, saz ifa etmək, bu sənəti davam etdirmək üçün tövsiyələrindən biri oldu ki, yəni mən elə bu Nicat Əliyə boyda olanda, bunlar yaşdaydı, mənə uşaq vaxtı aşıq deyildilər. Bəzən də çox dancaq olurdu. Hamı çölə çıxandan sonra dedim ki, hamı çöldə dayansın, mən oxuyacağım. Belə bir, yəni bu yaşda mən böyüklərə qulaq asarsa, ustadlara qulaq asarsa və bu sənətin də inşallah davamçısıyıq. Əlimizdən gəldiyi qədər də indi çalışırıq ki, öhdəsindən gələkdir. Həyatda hər şey ideal olur. Bəzən olur ki, hamımız səbit ola bilər, düzlük ola bilər. Yəni, Aşıq Ələsgərin özü deyir ki, öyrəndim bir şeiri var, deyir, hələ ki, lazımdır ki, üstaddan bir dərs alın. Özdəki ahıl yaşında, ustad mərtəbəsində olan bir insan o sözü deyirsə, deməli, biz hər daim öyrənməliyik, yaxşı yöndə bilgilərimizi bölüşməliyik, bir-birimizə yaxşı mənada rəqabət olar. Amma daxilimizdə eldir, desək, paxıllıq hissi olmamalıdır. Hamımız bir-birindən səmimi olmalıyıq, bölüşməliyik və belə də olanda hər şey gözəl olur.
Deməli, onu əlavə eləmək istəyirəm, Cavanşir müəllim, uşaqlarımız bilənlər də var, bilməyənlər də var. Bax, o əlinizdə tutduğunuz saz ki var, Dünya Birliyi tərəfindən tanınır. 2019-cu ildə UNESCO-nun qeyri-maddi mədəni güclər reprezentativ siyasətine daxil olub. Yəni, bu nə demək? Sazımız tək Azərbaycanda yox, artıq Dünya Birliyi tərəfindən tanınırsa, artıq beynəlxalq səviyyədə bizim bu sazla tək Azərbaycan yox, qeyri-millətlər də tanışdı. Bizim elə aşıqlarımız var Londonda, nə bilim mən, bir çox xarici ölkələrdə təsəvvür edən musiqinin dili yoxdur. Bizim bu aşıqları dinləyəndə məhtəl qalırlar ki, Hüseyin Saraçlı deyirdi ki, bir saz ifaçısı bir orkestri əvəz edir. Həm danışır, həm rəqs edir, həm milli geyimi, həm də ki, belə bizim dilimizi bilməyən, heç bizim o incəsənətimizdən, mədəniyyətimizdən xəbəri olmayan yeni bir mədəniyyət incəsənət nümunəsi ilə tanış olur ki, bir sazda görün, bu qopuzda, bu Ozan sənətinin təqdimatı olan sazda görün nələr var. Yəni, bunu mütləq bilməyiniz vacibdir. Əlinizdə tutduğunuz o saz müqəddəsdir. Hələ keçmişdə o şairlərdən bir-birinə aşıqlar deyilmiş ki, səni ant verirəm Qurandan sonra o saza. Yəni, saz o qədər müqəddəsdir. Yəni, onun ululuğunu, ucalığını hər zaman dərk eləməlisiniz. Müəlliminiz də ki, sağ olsun, çox gözəl təqdimatlar. Təşəkkür ederim, çox gözəl vurguladınız. Biz baxıram ki, maraqlıdır, elə deyil uşaqlar, yoxsa? Mehdi balamız da bugün ilk adımlarını atır saz yaradıcılığını yeniyi. Mən baxıram ki, bayaq biz söhbət edəndə dedi ki, məni valideynin güclə gətirir. Valideynin istəyi var, uşağın istəyi. Amma indi baxıram ki, artıq valideynin desə ki, gəlcində getməyəcək. Çünki bu çox maraqlı gəldi gözəl bağlamıza. Yəni, bax, belədir, ümumiyyətlə, sənətin inkişafı bu cür davam edir. O uşaq görmüyor. Yəni, ona müəyyən ortamlarda oturmuyor. Artıq onu hiss edəndə görür ki, sənət nə deməkdir, maraqlanır. Hər bir gəncin, hər bir uşaq eyni vəziyyətdə bilmir ki, onu başa salmaq lazım. Mehdi, sən də gəl, sən də zəhmət olmuşsun. Adı nə dediniz? Mehdi. Deməli, mənim əzizlərim, mənim qızım dedi ki, rejissor olmaq istəyirəm, imtahan verəndə. Dedim, başına dönüm, qız sənəti deyildim, get sən müəllim olurlar. Elə bu balon təki razılaşdı mənimlə. Getdi, imtahan verdi, qəbul oldu, indi müəllim işləyir, ana. Hər sinifə gələndə 1000 dəfə təşəkkür edirəm ki, valideynim nə gözəl seçim elədi, mən müəllim oldum. Uşaqlarla işləmək nə gözəldir. Gün olsun ki, sən də deyəsən ki, mən valideynimə minnətdaram ki, məni bu saz sənətinə cəlb edir. Mehdi məşqləri gördü, bəlkə də həyəcanlandı, elə dedi. Mehdi bugün konsert deyil, bugün dərsdir, yəni bilmədiyini öyrənmək üçün. Peki, indi Cavanşir müəllim yoxlayar, sən də ümumiyyətcə bəlkə sazda alınacaqsa, bundan sonra öyrənəcəksən. Bunun səs oxumaq səsi də var. Hə, nə oxuyursan, bir də görün. Yoxladım, dedi ki, oxumamışam, yoxladım. Səsi ilk dəfə olaraq tutması maraqlı gəldi. Yəni, şərt o deyil ki, siz hamı... Heç narahat olma, elə bir evdəsən, heç üzümü eləyirsən evdə. Bir musiqi, dinləyirsən mi? Musiqi dinləmişəm. Dinləyirsən. Bu dinlədiklərdə nə yəni? Misal. Bəziləri var ki, belə ritmli şeylər dinləmişəm, bəziləri də sadə mahnı dinləmişəm. Sazı dinləyirsən? Gəlin mənə köməklə barama. Mən deyəcəm sonra sən. Səhvim olsa deyərsən, necə uşaqlar deyirsən. Ay qız sənin nəvədəndir, kəsilib qısa tellərin. Bərabər. Ay qız sənin nəvədəndir, kəsilib qısa tellərin. Kəlavayı əlimə qıyıqadır, üstündən basa tellərin. Bir də sənin o qara tellərin, o telli tellərin, Cavanşiri yoldan eylədi, gülünün bu qara tellərin. Oxu, bu elə bir yoldur ki, mütləq oxumalısan. Utandınsa, at utancaqdır. Gülüqabək yalan bildiyimi anlayasınız.
Desin də mən sizə kömək edim. Siz mənə kömək edin, mən sizə kömək edim. Nə bilirsiniz? Gəlir biraz belə edin, hə? İkisini çəkin. Doğru görünür, hə? Səsi biraz daha qulaqasa daha ürəkli, doğru. Cəyə gəlsin, qəşəng. Dörd. Pəncərədən daş gəlir, ay qəribam, qəribam. Qumar gözdən yaş gəlir, ay qəribam, qəribam. Qumar gözdən yaş gəlir, ay qəribam, qəribam. Səni mənə versələr, ay qəribam, qəribam. Sən gələnə xoş gəl, ay qəribam, qəribam. Mütləq öyrən, gələn dəfə Müsairə xanım Cavanşirləri bizim tərəfimizə gətirsən və mən səni ya bir şeir deyən görürəm, ya bir saz ifası edən görürəm və bunun anası hansıdır? Sizin maşallahınızı öyrənəcəksən. Zərifə Yaqub bilirsən nə yazır? Deyir ki, neçə dəfə pəncərədən daş gəlir, neçə dəfə xumar gözdən yaş gəlir, sevən kəslərə Allaha da xoş gəlir. Gözəl dünya, gözəllərin bağlasın. Bax o gözəllərə, o tevhid sinəndə qəşəng şeirlər deməlisən. O gözəllər də kimlər? Bax bizləri, biz də sevinək də şeir deyiləndə. Elə mən deyirəm, birini də sən de görün. Məktəbdə bir şeir, bəzən uşaqlara sual verirəm, çox maraqlıdır. Deyirlər ki, deyirəm bir şeirdir, deyir, müəllim bizi öyrətir. Deyirəm, öyle şey olar müəllim öyrətir. Axı, bu Azərbaycan dili keçilir, ədəbiyyat keçilir. Ola bilərmi ki? Öyrənirlər, ancaq şeirə maraqlı yoxdur, əzbərdir. Mən indi sizə hamınıza şeir öyrədəcəm, belə tək sazla deyil, Cavanşir Aşıq müəllimimiz olsun, mən də şeir müəllimimiz olum. Sağ ol qadınım. Yaxşı, mamam da qəşəng bir xanımdır. İstəyir ki, oğlu saz ifa etsin. Anamın arzunu çiçəkləndirmək lazımdır. Burada gözəl qızımız var, şeir zat deyə bilirmi? Qonaq gözəl. Bizi dinləyən də lazımdır da. Bəzən bizim bütün şair hamı şeir yazır. O rəssamdır, bir dayanır. Bu qədər şeir yazmaq olar, belə hamımız bir-birimizi dinləyirik. Bizi bir başqaları da dinləməlidir. Ona görə də dinləyicimizə də təşəkkür edirəm. Qardaşına dəstək üçün oturur. Nə gözəl, nə gözəl. Deməli, Aşıq Cavanşir, Aşıq Kəmallar bizim ustad aşıqlarımızdan olmuşdur. Toylarda ifa edib, el məhəbbəti qazanıbdır. Nə tərsə olur bir gün, bu toyda toyun bir şuluq vaxtı var. Görür ki, 5-3 adam qalıb, hamı gedibdir, buna qulaq asan yoxdur. Kimsə bir canı yanına yaxınlaşır, deyir, Aşıq, özünü niyə yorursan? Heç sənə qulaq asan yoxdur. Orada 5-3 adam qalıbdır. Deyir, gedişinlə məşğul olur. Elə o 5-3 adam mənə bəsdir. Ona görə də, yəni heç vaxt tamaşaçı qıtlığından qəti çəkinmək lazım deyil. Bizim tədbirlərimiz olur, İdi Müsairə xanım bilir, Cavanşir müəllim bilir, elə olur 1000 adam olur, elə olur 20 adam olur. O 1000 adamın qarşısında da, o 20 adamın qarşısında da biz bu çiyinlərimizdə həmin məsuliyyəti daşıyırıq. Ona görə də siz o 20 adamın içində bəlkə el adam olacaqdır ki, o 1000 adamın içindən olan adamlardan çox bunlar sənə dəyər verəcəklər. Ona görə də heç vaxt maddiyyat bu yolda düşünməyin, verən Allahdır. Əgər siz sənət göstərsəniz, sənətinizin vurğunu olsanız, çalışmaq mütləq lazımdır. Bir də görürsən, deyirlər, deyəsən çox danışdım. Deyirlər ki, mənə, bu qədər şeiri necə yolda salırsan? Allah vergisidir. Allah vergisi bir başqa istedaddır. Ancaq bu istedadı qanatlandırmaq üçün mütləq çalışmaq lazımdır. Yuxusuz gecələr, mütaliə, əzbərləmək. Şeir yadında qalmır. Necə qalmır? Şeir bir dəfəyə yadda qalmır. Gərək günlərlə çalışasan. Başın yastığa qoyanda da öyle o şeirə fokuslaşmış olasan ki, sabah özünü hesabat verib cəmaat qarşısında, tamaşaçı qarşısında çıxış edə bilərsiniz. Mənim əziz balalarım, mütləq çalışın, zəhməti sevin. Siz zəhmət çəkməsəniz, sizin o sazınız heç vaxt sizi dinləyənlərin
razı sala bilməyəcək. Ona görə də üzərinizdə çalışın, müəlliminizin sözündən çıxmayın, belə layihələrə qoşulun. Nə yaxşı ki, dövlətimiz də dəstək olur, bu layihələr həyata keçir. Cavanşir müəllim, çox təşəkkür edirik. Qeyri-hökumət təşkilatı sədri bugün qeydi sədrlənə Bəsli xanım da qonağımızı izləyir, aşkaracılığına dinləyir, onun da təəssüratlarını istəyərik. Çox sağ olun Sərə xanım, dəvət üçün də təşəkkür edirəm. Saz bizim qədim, çox qədim alətimizdir də. Bax, bir dənə Koroğlu dastanını oxuyanda, indi bilmirəm, orta məktəbdə keçəcəklərsə, keçməlidirlər onu. Bax, orada da, deməli, döyüşə gedəndə də sazla gedirmişlər. Yəni, elə bir şeydir. Bir də ki, bayaq Gül xanım dedi, şeiri dedi əzbərləmək. Siz aşıqlara ümumiyyətlə şeiri əzbər bilməlisiniz. Çünki o sinə dəftər olmalısınız da, sazı çalanda hansısa biri həm onu oxuyursunuz, amma əlavə də şeir deyəndə daha çox gözəl olur, adama xoş gəlir. Bir də ki, mən özüm də Kəlbəcər zonasındanam. Bizim, yəni da, Kəlbəcərdə, o ev yox idi, burada saz olmasın. Onlar istəyir müəllim yanına gitsin, istəyir getməsin. Elə bir fitri bir istedad idi, həqiqətən də ki, hamının evində var idi, çalırdılar da, oxuyurdular. Mən uğurlar arzulayıram. Sərif xanım, sizə də bu işlərinizdə uğurlar arzulayıram. Təşəkkür edirik, çox sağ olun. Valideynlərimizdən də bəlkə ürək sözlərini deyən olar, qonaqlarımızdan, dinləyicilərdən. Sonunda biz xahiş edəcəyik Cavanşir müəllimdən xüsusi bir ifa, yəqin ki, sözünüzü yeri salmaz. Təbii ki, yəni, mən istərdim elə gözəl Şahin Bala ilə birlikdə nəsə bir şeylər ifa edək, həm də onun üçün yaxşı nəticə alınsın deyə. Bu da istihad olacaq, amma mükəmməl istəyirsən, başlayaq.
rəhbəri mənim özlərim Aşıq Şenlik yazır ki, saz olan yerdə söz olmalıdır, Aynen, söz güzel. olan yerdə də saz olmalıdır. Səs-səsə verdilər nə gözəldir, əzizim ələ dəysin, məhəssin telə dəysin, tək əldən nə səs çıxar, əl gərək ələ dəysin. Bugün də elə bir sazımız qoşalaşdı, sözümüz qoşalaşdı. Dağlardan aşmışam, düzlə gəlmişəm. Əl doğrucuğurla izlə gəlmişəm. Tanrım pay verir öz qüdrətindən, sazla pərvazlanır, sözlə gəlmişəm. Deməli, mənim əzizlərim, bugün bizim istedadları tanıyaq və tanıdaq İctimai Birliyinin gözəl bir layihəsidir, İstedadlar Akademiyası. Bu İstedadlar Akademiyası layihəsi çərçivəsində istedadlara yollar açılır. Əlbəttə ki, təşkilatın rəhbəri Hüsayra xanım qələmlərini təbrik edirəm, onlar deyirəm. Sizə təşəkkür edirəm, var olun deyirəm və deyirəm Cavanşir, sən mənim qəlbimi oxuya bilsən. Görərsən istəyim öz yanındadır. Yeri, göyü, asmanı yaradan, haqqın haqq məqamı düz yanındadır. Ömürlük müdürət oyanan ışıq, nuruyla bəmbəyaz boyanan ışıq, Tanrıdan ruhuma boylanan ışıq. Payız yanındadır, yaz yanındadır. Qorxutdan yadigar zərnişan olan, eşqi ürəyində kəhkəşan olan, Tanrıdan güllüyə ərmağan olan. Baxın, ruhumun sıralı saz yanındadır. Ruhumun sıralı saz yanındadır. Həm də gözəl və şairə, çox gözəl şeyləri var, kitabları var. Çox təşəkkür edirəm. Sağ olun. Hərdən deyirlər ki, yoldaşım üzr istəyirəm, kimsə bizə qonaq gəlir, deyir ki, halaldır sənə bu yoldaşı yaxşı saxlayırsan, cavan yox, güya ki mən. O da biraz belə sevinir də, deyir ki, mən bunu saxlamışam, bu mən ancaq yaxşı saxlamayır da, mən qoca yaşlı görürüm, saçları ağarıb nədir. Mən də deyirəm, ay başına dönüm, məni sən saxlamayırsan, mənim başına dönməyib, bu söz, bu şeir cavan saxlayır. Ona görə də mütləq şeiri sevin. Sazı sevin, musiqiyi sevin, mədəniyyətinizi sevin. İnanın Allaha, başından min tufar, min qar, boran gəlib getsə də, insan axı dərdə əyilməməlidir. Mirvarid Dilbazi yazır ki, dərddən gücləri dərd dəyə bilməz. Bugün şəhid anaları bizimlə bərabər tədbirlərdə iştirak edir və mən qürur duyuram ki, vətənin diriliyidir. Vətən onların sayəsində ayaq üstədir. Ona görə də dərdə əyilməməliyik və sonda çıxışımı bu şeylə bitirmək istəyirəm. Gözəllər içində ən gözəl olan, sevimli nigardır Azərbaycanım. Torpağı müqəddəs yurdular olan, bir ulu diyardır Azərbaycanım. Eşq və dil açan saz havası var. Dahilər kəlamı söz havası var. 4 fəsil içində yaz havası var. Bir şirin yubardır Azərbaycanım. Haqq yoldadır. Haqq yoldadır. Zamanı var, vaxtı var. Üzü ağ yığvalı, ağ da baxtı var. Qeyrətdən namusdan tacı taxtı var. Haqqa havadardır Azərbaycanım. Dədələrin haqqa bağlı ülfəti, taleyindən yazılıbdır qisməti, nənələrin şalavərli isməti, nənələrin şalavərli isməti, yar olana yardır Azərbaycanım, bir şirin vardır Azərbaycanım, yaşasın dövlətimiz, Türk dünyası ayrılmaz bir parçası olan Azərbaycanımız, sazımız, sözümüz və şalavərimiz. Kupa varsa, söz varsa. Söz çoktu ama. Vaxtımız. Bir daha sizə təşəkkür edirəm. Dəyərli vaxtınızı ayırdınız, gəldiniz, dəvətinizi qəbul elədiniz. Yolunuzu gözləyən tələbələrimizə bugün düşünürəm ki, çox şey öyrəndilər. Və inşallah davamlı olar bu cür layihələrimiz, inşallah dövlətimiz yenə də dəstəkləyər, daha uzun müddətli belə layihələrimizi icra edərik. Çünki biz bir işi görəndə həqiqətən çox sevərək görürük, işi icra edəndə çalışırıq ki, hər şeyin ən yaxşısı olsun. Bugün də düşünürəm ki, yay tətili ərzində yenə bizim balalarımız öz arzuda vaxtlarını həm səmərəli təşkil etdilər, həm bilmədiklərini öyrəndilər, yeni dostlar tanıdılar. Elə Gülüm xanım sizin özünüzdən çox şey öyrəndilər. Bugün sizə təşəkkür edirik. Var olsun dövlətimiz, qeyri-hökumət təşkilatlarına, dövlət dəstək agentligiyinə sonsuz təşəkkürlər. İnşallah növbəti USAP dərsimizdə Gədəbəydə görüşəcəyik. Daha sonra Bakıda növbəti dərslərimiz davam edəcək. Təşəkkür.
kollektiv şəkil çəkdirək. Bir xatirə